27 iyun tarixində Bakıda və Abşeronda hava yağmursuz keçəcək. Cənub-qərb küləyi gündüz mülayim şimal-qərb küləyi əvəz olunacaq. Temperatur gecə 19-22, gündüz 28-33 dərəcə, atmosfer təzyiqi 757 mm civə sütunu olacaq. Milli Hidrometeorologiya Xidməti bildirir ki, sabah Naxçıvanın bəzi yerlərində arabir yağış yağacaq. Temperatur 29-31 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da yağmursuz hava müşahidə olunacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacaq, şimşək çağacaq, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər duman olacaq, şərq küləyi arabir güclənəcək. Temperatur gecə 17-22, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 20-25 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.